Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu videomuzda sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün növbəti suallarımızı təqdim edirəm. İzaha keçmədən öncə kanala abunə olaraq davamlı olaraq paylaşılan bu videolardan faydalana bilərsiniz. Eyni zamanda bizim dərslərimizlə maraqlananlar 055 418 8202 ekranın bu tərəfində gördüyünüz nömrə ilə bizə WhatsApp-dan yazıb və ya zəng edə bilərsiniz. Gəlin, əgər abunə oldunuzsa keçək sualların izahına. Başlayaq birinci sualdan. Deyir ki, hansı nümunədə zərfliyin iki məna növü işlənmişdir? Əmim babamın yeni əkdiyi ağaclara baxa-baxa sözünə davam etdi. Baxın, sözünə davam etdi kim? Əmim. Necə babamın yeni əkdiyi ağaclara baxa-baxa. Burada bir dənə baxa-baxadakı AA feili bağlama tərkibi yaradıb. Yəni, bir dənə zərfliyi var, ikinci zərfliyi yoxdur. Uşaqlar aşağıda Turgut baba ilə qarşılaşdılar. Nə etdilər? Qarşılaşdılar. Kim? Uşaqlar. Kimi ilə? Turgut baba ilə. Harada? Aşağıda. Yenə bu cümlədə bir dənə aşağıda yer zərfliyi işlənib. Nurani qoca ayağa qalxaraq gələnləri salamladı. Nə etdi? Salamladı. Kim? Qoca. Necə qoca? Hansı qoca? Nurani qoca. Kimi salamladı? Gələnləri. Necə nə cür salamladı? Ayağa qalxaraq. Yəni bu cümlədə bir dənə tərz hərəkət zərfliyi var. Qonaqlar bir neçə gün bundan əvvəl kəndə gəlmişdilər. Gəlmişdilər kim? Qonaqlar. Nə zaman gəlmişdilər? Bir neçə gün bundan əvvəl zaman zərfliyi. Haraya gəlmişdilər? Kəndə. Bu da yer zərfliyi. Deməli, bir dənə zaman zərfliyi var, bir dənə də yer zərfliyi. İki məna növü işlənibmi? Bəli, doğru cavabımız oldu. D variantı. Mən Qarabağ Universitetində təhsil almaq arzusundayam. Burada almaq A ilə Q düşməyib. Almağın arzusu, yəli mənsubiyyət, təhsil almaq da bütöv gedir. Yəni, təhsil almaq arzusundayam cümlənin xəbəridir. Kim təhsil almaq arzusundadır? Mən. Harada? Qarabağ Universitetində. Burada bir dənə yer zərfliyi var, ikinci zərfliyi yoxdur. Ona görə doğru cavabımız olacaq D variantı. Davam eləyək digər sualdan. Əvəzliklərdən biri məna növünə görə digərlərindən fərqlidir. Biri, hər kəs, hərə, filan, hamı. Burada qeyri-müəyyən əvəzliklərin ardıcıllığıdır. Bu nümunələrin içərisində olan filan əvəzliyi təyin əvəzlikdir. Yəni, hər, öz, bütün, filan, eyni. Ona görə digər 4 nümunədən məna növünə görə fərqlənir. Digərləri qeyri-müəyyən əvəzlikdir. Davam eləyən növbəti sualımızdan 3-cü sual. Uyğunluğu müəyyən edin. Yazılışı ilə deyilişi arasında fərqi yoxdur. Yazılışı ilə deyilişi arasında 2 fərqli məqam var. Yazılışı ilə deyilişi arasında 3 fərqli məqam var. Əzimkar sözünün tələffüzü olacaq. Əzimkar. Yəni, burada bir dənə i hərfi əlavə olunur. Deməli, yazılışı ilə deyilişi arasında bir fərqli məqam var. Rahatlıq sözünün tələffüzü olacaq. Rahatlıq formasında. Yəni, burada el keçir D-yə, G keçir X-yə. 2 fərqli məqam var. 2 fərqli məqam haradaydı? 2-də. Deməli, 2-yə yazıram B-ni. Səyyah sözünün tələffüzü olacaq. Yazıldığı kimi, elə səyyah formasında. Yəni, yazılışı ilə deyilişi arasında fərq yoxdur. Ona görə C-ni aid edirəm 1-ə. Şirniklənmək sözünün tələffüzü olacaq. Gəlin, təmizləyək. Ya da elə buradan yazıram. Şirniklənmək formasında. Deməli, şirnik K keçdi, X-dirikə, bir fərqli məqam. N keçdi, M-ə, 2 fərqli məqam. K keçdi, X-dirikə, 3 fərqli məqam. Deməli, 3-ə uyğun gəlir şirniklənmək D bəndi. Məfdil sözünün tələffüzü də olacaq. Məfdil formasında bir fərqli məqam var. Bir fərqli məqam heç bir yerə uyğun deyil. Yəni, 1C, 2B, 3D olacaq. 1C, 2B, 3D cavabımız oldu. B variantı. Davam eləyək növbəti sualımızdan. La-nın işlənmə məqamlarına əsasən uyğunluğu müəyyən edin. Qoşma kimi verir bizə, daha sonra bağlayıcı kimi verir və zərf düzəldən leksik çəkilişi kimi verir. Atlar çayın sahilindəki dar cığırla gedirdi. Dar cığır ilə gedirdi. Yəni, buradakı la olacaq qoşma. Elə 1-ə yazıram A. Həmin il dayılarım anamla bacımı Bakıdan kəndə yola saldılar. Anam və bacımı. Burada la-nı və ilə əvəz edə bilirəmsə, deməli, bağlayıcıdır. Həmin il dayılarım, anam və bacımı Bakıdan kəndə yola saldılar. Deməli, bağlayıcı oldu B-də.
Külək vıyıldaya-vıyıldaya əsir, daş ilə döşənmiş küçələrin tozunu bura-bura göyə sovururdu. Bəli, la burada olacaq ilə qoşması. Deməli, birə uyğun gəlir, eyni zamanda C. Güclə közərən lampanın otağı işıqlandırmağa gücü çatmırdı. Güclə necə, nə cür? Güc ilə deyil ki bu, güclə nə tərzdə? Deməli, bu zərf düzəltdir. Ona görə D-ni yazıram 3-ə. Sözünü cəsarətlə deməyə bacaran ayna yenə də susa bilmədi. Necə, nə cür deməyi cəsarətlə. Bu da nə tərzdə? La ilə burada tərz hərəkət zərfi yaradıb. Y-ni yazıram 3-ə. Deməli, 1AC, 2B, 3D, Y olacaq. 1AC, 2B, 3D, Y. Doğru cavabımız oldu burada. B variantı. Davam eləyək növbəti sualımızdan. 5-ci sual. Aşağıdakı modeldə olan sözlə bağlı düzgün fikirləri müəyyən edin. İsim, cəm şəkilçisi və yerli hal şəkilçisi. Cümlədə xitab ola bilər. Buna bir neçə biz örnək qoya bilərik. Məsələn, ev ismini götürə bilərəm. Cəm şəkilçisi evlərdə deyə bilərəm. Və ya kitab ismini götürə bilərəm. Kitablarda deyə bilərəm. Cümlənin xitabı ola bilməz. Çünki xitab adlı halda sözlə ifadə olunmalıdır. Buna uyğun gəlmir. Cümlənin ismi xəbəri kimi işlənə bilər. Bunun üçün mütləqdir ki, burada gərək üstəgəl qoyub xəbərli şəkilçisi də yazsın. Yəni, xəbərli şəkilçisini qeyd eləməyib, sadəcə olaraq cəm və yerli halı qeyd edib. Bu halda olan evlərdə, kitablarda sözü heç vaxt xəbər ola bilməz. Çünki xəbər olması üçün yanına bir dənə dır da artırmaq lazımdır. Ona görə uyğun deyil. Zərflik vəzifəsində işlənə bilər. Evlərdə, deyə bilərəm də harada. Evlərdə təmizlik işləri görür. Harada? Demək ki, zərflik ola bilər. Təyin ifadə vasitəsi ola bilməz, tamamlıq ola bilərmi? Kitablarda. Məsələn, bu məlumatlar kitablarda yazılıb. Nədə? Demək, tamamlıq da ola bilər. Yəni, əslində burada bizdə soruşur ki, yerli hal şəkilçili söz, yəni sözün sonunda əgər daha da yerli hal varsa, bu sözlər hansı cümlə üzvü ola bilər? Yəni, sual bir növ onu göstərir bizə. Bu da zərflik və tamamlıq deməkdir. Cavab olacaq C variantı. Davam eləyək növbəti sualdan. Hava sərinləşdikcə qumlu sahildə adamlar çoxalır cümləsinin təhlil ilə bağlı. Çoxalırdı, nə edirdi? Xəbərdir. Nə çoxalırdı və ya kim çoxalırdı? Adamlar. Harada? Sahildə çoxalırdı. Hansı sahildə? Qumlu sahildə. Nə zaman? Hava sərinləşdikcə. Cümlənin təhlili bu formada olacaq. Zaman zərfli fe'li bağlama tərkibi ilə ifadə olunmuşdur. Bəli, hava sərinləşdikcə. Nə zaman? Dıqca dikcə fe'li bağlama şəkilçisidir. Deməli, bu doğru fikirdir. Cümlədəki ilk söz mübtədadır. Hava ilk söz mübtəda deyil, çünki fe'li bağlama tərkibinin daxilində zərfli idi. Bu yanlış fikirdir. Mübtəda yer zərfliyi ilə əlaqəyə girib. Burada yer zərfliyi sahildə sözüdür. Mübtəda adamlardır. Sahildə adamlar bir-biri ilə əlaqəyə girməyib. Çünki yer zərfliyi birbaşa xəbərlə əlaqəyə girir. Sahildə çoxalırdı. Harada? Ona görə bu yanlış fikirdir. Cümlə üzvlərindən ikisi söz birləşməsi ilə ifadə olunub. Fikir verin, söz birləşməsi bir dənə hava sərinləşdikcədir. Digərləri qumlu, sahildə, adamlar çoxalır. Hər biri müstəqil bir cümlə özvüdür, ona görə bu yanlış fikirdir. İkisi yox, biri söz birləşməsi ilə ifadə olunub olmalıdır. Cümlədə yalnız tabelli əlaqəsi işlənib. Bəli, bu cümlənin tərkibində nə vergül, nə də və bağlayıcısı yoxdur, ona görə tabelli əlaqəsi yoxdur. Tabelli əlaqəsində bir cümlə tərkibindəki hər hansı bir iki sözün bir-biri ilə əlaqəyə girməsidir. Məsələn, sahildə çoxalırdı, adamlar çoxalırdı, qumlu sahil, hava sərinləşdikcə çoxalırdı. Yəni, bir neçə tabelli əlaqəsi göstərmək olar. Bu doğru fikirdir. Bizdən nə istəyir? Yanlış istəyir. Yəni, qarşısında çıx qoyduqlarım 2, 3, 4. Düzgün cavabımız oldu. B variantı. Davam eləyən növbəti sualdan. Deyir ki, hansı amonimlər müxtəlif nitq hissəsinə aiddir? Əqrəb sözü amonimdir. Biri var ki, əqrəb, heyvan, nə sualına cavab verir. Bir də var ki, satin əqrəbi, nə? Yəni, o da eyni şeydir, nə sualına cavab verir. Elə əqrəbə görə abəndini götürə bilmirəm. Qayın sözü. Bir var qayın, qohumluq münasibətlərində olan insan, kim? Bir də var qayın ağacın adı, nə? Yenə də hər ikisi isimdir. Tam sözü. Biri var ki, yeməyin tamı, dadı, nəyi, tam. Bir də var ki, bir şeyin yarımçığı yox, tamı. Bir var yarımçıqdır, necədir? Bir də var tam, necə. Yəni, həm isim ola bilər, həm sifət ola bilər.
Ağrı sözü, ağrı, məsələn, əlində ağrı var. Nə ağrı? İsimdir, bir də var ağrımaq feili. Deməli, elə doğru cavabımız olacaq C variantı. Bal sözünə məsələn baxaq. Bal biri var, yediyim bal. Nə? İsimdir. Bir də var, imtahandan topladığım bal. Bu da nə sualına cavab verir? Yenə isimdir. Ona görə D-də olmaz. Çörək sözü. Biri var ki, torpağı qazmaq üçün istifadə etdiyimiz alət, kürək. Bir də var insanın beli, kürəyi mənasında. Hər ikisi isimdir. Ona görə Y-də olmaz. Doğru cavabımız olacaq C variantı. 10-cu sualda deyir, sinif yoldaşım Natəvan da sənin kimi yaxşı qızdır cümləsində fərqləndirilmiş söz hansı sözlə əvəz edilsə? Qız sözü burada. Cümlənin sintaktik təhlil sxemi dəyişməz. Gəlin əvvəla cümlənin sintaktik təhlil eləyək. Görək burada fərqli olan nədir? Qızdır, kim? Natəvan. Hansı Natəvan? Sinif yoldaşım Natəvan. Necə qızdır? Yaxşı qızdır. Necə qızdır? Sənin kimi qızdır. Yəni burada iki dənə ayrı-ayrı həmcins, qeyri-həmcins təyin var. Xəbərlə əlaqəyə girib. Xəbərdə qız ismidir. İndi fikir versəz, oxuyur, yazır, çəkir, oynayır. 4 dənə bənddə bizə feil verir. Əgər mən burada yaxşı, hətta sənin kimin də yazmaq olar burada. Bax, sənin kimi yaxşı oxuyur desəm, nə edir? Oxuyur. Yaxşı oxuyur. Necə? Burada necə sualına cavab verən yaxşı sözü oxumaq feilinə aid olanda avtomatik təyindən çevrilib olacaq zərflik. Və ya sənin kimi qızdır. Necə qızdır? Təyindir burada, qıza aiddir. Burada isə sənin kimi oxuyura aid olacaq. Nə tərzdə? Bu da çevrilib olacaq zərflik. Çünki özündən sonra gələn feilə aid olacaq. Ona görə də biz elə bir söz qoymalıyıq ki, buradakı qız ismi olduğu kimi qalsın. Yəni feili qoymamalıyıq. Yaxşı oxuyur, yazır, çəkir, oynayır. Bunların hamısı feil olduğuna görə yaxşı və sənin kimi burada zərfliyə dəyişər. Amma uşaqdır ismini qoyduğum zaman sənin kimi uşaqdır, necə uşaqdır təyin olar. Yaxşı uşaqdır, necə uşaqdır yenə təyin olar. Yəni buradakı nitq hissəsini dəyişməmək şərti ilə hər hansı bir söz qoysaq cümlənin sintaktik təhlil sxemi dəyişməz. Dəyərli izləyicilər, bu videomuzdan da, izahımızdan da bu qədər. Bir saniyənizi ayırıb kanala abunə olun, videolarımızı bəyənib paylaşaraq bizə dəstək ola bilərsiniz. Eyni zamanda bizim fevral ayında asılacaq qruplarımız üçün qeydiyyata düşmək istəyənlər 055 418 82 02 nömrəsi ilə bizə WhatsApp-dan yazıb və ya zəng eləyərək əlaqə saxlaya bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik. Müzik